n=1-dən sonsuzluğa an ilə verilmiş silsilənin ilk n həddinin cəmi aşağıda verilmişdir. Belə ki, ilk n həddin cəmi bərabərdir n^2+1/n+1. Burada bizdən 7-ci həddi tapmağımız istənilir. Elə isə videonu dayandırıb birlikdə həll etməzdən qabaq özünüz tapmağa çalışın. A7-ni tapmaq üçün gəlin bu həddin cəmmlər fərqi ilə necə əlaqəli olduğuna baxaq. Gəlin hədlərin cəmini yazaq a1 + a2 + a3 + a4 + a5 + a6 + a7. Deməli, əgər bu hədlərin cəmini tapsaq, bu cəm bizə S7-ni verəcək. Əgər burada a7-ni tapmaq istəsək, bu cəmdən ilk 6 həddin cəmini çıxa bilərik. Deməli, S6-nı bu cəmdən çıxmalıyıq. Yaxşı, bu yazdıklarım nəyi ifadə edir? Belə ki, bizə İlk n həddin cəmi düsturu verilib. Bu düsturdan istifadə edərək ilk 7 həddin cəmini tapa bilərik. S7 bu hədlərin cəminə bərabərdir. Sonra isə bu düstur əsasında ilk 6 həddin cəmini tapa bilərik və bu ikisi arasında fərq bizə a7-ni verəcək. Bunu belə də yaza bilərik. Deməli a7 bərabərdir ilk 7 həddin cəmi - ilk 6 həddin cəmi. Mən bunu ona görə geniş formada yazdım ki Burda yazdığım sizin üçün anlaşılın olsun. Yaxşı, bu nəyə bərabər olacaq? Belə ki, S7-ni tapmaq üçün düsturda e n-in əvəzinə 7 yazmalıyıq. Elə isə bu bərabərdir 7-nin kvadratı üstəgəl 1 böl 7 üstəgəl 1 və bundan çıxırıq ilk 6 həddin cəmini, yəni S6-nı. Bu da bərabərdir 6-nın kvadratı üstəgəl 1 böl 6 üstəgəl 1. İndi gəlin bunları hesablayaq. Bu bərabərdir 7-nin kvadratı üstəgəl 1. Bu 49 üstəgəl 1-dir. Hansı ki 50 edir. Böl 8. Bu isə 6-nın kvadratı üstəgəl 1-dir. Hansı ki 37-dir. Böl 7. İndi gəlin 8 və 7 üçün ortaq məxrəc tapaq. Bu 56 olacaq. Elə isə bu surətdən nəsə böl 56 çıx surətdə nəsə böl 56 olacaq. Yaxşı, 8-i 7-yə vursaq 56 alırıq. Elə isə surəti də 7-yə vurmalıyıq. 50 vur 7 350-dir. 2-ci kəsrə baxsaq, məxrəcdə 56 almaq üçün 8-ə vururuq. Elə isə 37-ni də 8-ə vurmalıyıq. 37 vur 8 = 240 + 56, hansı ki 296 edir. Elə isə bu bərabərdir. Deməli məxrəcdə 56 olacaq. Sürətdə isə 350-296, hansı ki 54 edir. Deməli bu 56də 54-dür. İndi gəlin bu kəsri bir az sadələşdirməyə çalışaq. Elə düşünürəm ki bu 28də 27-yə bərabər olacaq. Elə deyil. Bəli, bu kəsri mümkün qədər sadələşdirmiş olduq. Deməli a7 28də 27-yə bərabərdir. İlk 7 həddin cəmi ilə ilk 6 həddin cəmi arasındakı fərq bizə 28də 27 verdi. Bu qədər bitirdik.